axşamınız xeyir. Hörmətli YouTube kanalımızın izləyiciləri, ee, biz sizə bu günləri e, 9-cu sinifin buraxılış imtahanına düşə biləcək daha bir e, sual tipinin izahını verməyə çalışacağıq. Düşünürük ki, verdiyimiz izahlar e, ölkəmizin uzgar şəhərlərində yaşayan insanlara belə kömək göstərə biləcək. Ona görə e, nə qədər paylaşsaz, o qədər daha çox insana yardımçı ola bilərsiniz. Keçək sualımıza. Sualda düşünürük ki, burada bir çox məqamı şagird diqqətli saxlamaalıdır. Şagirdə meta bu sualı əvvəla Sualı hazırlayan şəxsə sözlərin təşəkkürümüzü bildirdik ki, sualda bir çox dil qaydasını şagirdlərin bilməli olduğundan şansa buraxmaqla yox, ümumiyyətlə şagirdin elmi potensialından xəbər verəcək sualdır ki, sözün əsl mənasını bir neçə dil qaydasını bilməsən bu sualın cavabını tapmaqda şagird çətinlik çəkə bilər. Gəlin də bir-bir hər bir sualın sərt cəhətlərini tapbağı şagirdlərə öyrədək. 1-ci məsələdə şagird ümumiyyətlə test edirsinizsə, hər növbədə görəcəyiniz iş Sualın şərtinə diqqətlə fikir verin. Sualın şərtinə səndən hansı tələb qoydu? Sözün yanlış və doğru olmasın. Soruşur və ikinci vacib şərt sualda həmişə çalışın, gələ imtahana gedəndə də müxtəlif rəngli qələmlərdən istifadə eləyərək gedin. Çünki məsələn bu rəngli qələmlərdən istifadə etmək e, sizin sualınızı rahat tapmanıza çox böyük e, köməklik göstərəcək. Gəlin indi birinci cümləmizi müəyyənləşdirdik, sualımızın şərtlərinə lazımdır bizə səhv cavablar ə daha doğrusu səhv bir cavab. Deyir hər bir vəziyyətə tabeli əlaqəsi hansı tərəfidir? Təbii ki, orta məktəb proqramla yanaşma, ixtisaslaşma, idarə əlaqəsi termini çıxdığına görə burada biz tabeli əlaqəsi adı altında bu mövzudan danışacağıq. Tabeli əlaqəsindən danışırıqsa baxaq. Deməli danışanda bir çox müsbət cəhətdən müşahidə olunurdu kimdə? Danışanda. Danışan feili sifəti üstəgələ də da yerli çalışaq şəklisə və burada İdarə əlaqəsinin əsas tərəfi kimi götürürük bunu. Və ya uxtdakı məsələn deyilir ki, danışanda bir çox müsbət cəhətlər müşahidə olunurdu. Nə vaxt, nə zaman danışanda, falan kəs danışanda gördük ki, bir vəziyyətdə bu sözü zəfəlik kimi götsək, yəni yanaşma əlaqəsinin əsas tərəfi kimi, yəni deyək ki, zaman zəfəlinin xəbər arasında, digər zəfində tamamlılıqla xəbər arasında. Gözü. Hər iki halda biz bilirik ki, sintaktik əlaqənin qrammatik göstəricisi olan tərəf, aslı tərəfdir və bu iki tələbin ikisini də doğrultdığına görə, deməli birinci variant oldu düz. Cümlə özləri baxımından iki cür təhlil edilir, edilə bilər. Təbii ki, bayaqlar izahata da qeyd etdim. Tamamlıq və zərflik kimi götürə bildiyimizə görə B variantı da sual düz fikirdi. Cədi hərəkətin obyekti yaxud zamanı hesab oluna bilər. Biz bilirik ki, tamamlıq nədir? Hərəkətin obyektini bildirən cümlədir və burada obyekt deyəndə ağlına birinci tamamlıq gələn nümunələrdən biridir. Bax, danışanda kimdə hərəkətin obyektini danışanda müşahidə olunurdu. Eyni zamanda yaxud zamanı hesab oluna bilər. Məsələn, deyək ki, nə vaxt, nə zaman burda artıq feili bağlama mövqeyindən çıxış edəndə isə artıq nə vaxt nə zaman sualı ortalığa gəlib çıxır. Sonra ən azı 2 neçəsinin xüsiyetini daşı daşımaq deyilsə bizdən, ən azı 2 neçəsinin xüsiyetini daşımaq deyilsə biz burada, yəni bunun feili bağlamalıq münasibətini yada saxlaya bilərik ki, birsəfə feili bağlama anlaşın. Bilirik ki, feili bağlama ə, hansı xüsusiyyətləri daşı? Təbii ki, burada feili bağlama ilə bağlı olan xüsusiyyətləri yada saxlamaalıyıq. Feili bağlama həm feilin, həm də zərfın xüsusiyyətlərini daşıyan feilin təsriflənməyən formasıdır. İndi qısa yazıram. Şagirdlər həmin mövzuda kimdənsə nəsə qalanıq məqam qalarsa, mən yenidən izah edirəm. Deməli, istənilən vəliyətə aid olan şəxsə mühayənə etmək mümkündür. Gəlin indi biz onu müşahidə edək. Bax, biri var, deyirəm ki, o Lap üzr istəyirəm. Gəlin bir az bu bir, bir, bir balaca məsələni daha yaxından izah edək. Mhm. Məsələn, gətirək burada bir başə ilə həmin nümunənin əvəlinə. Bir var, o danışanda bir çox müsbət cəhətlər müşahidə olunurdu. Bir də var deyirəm ki, sən danışanda, sən danışanda bir çox müsbət cəhətlər müşahidə olunur. Fikir verin. Həm Bu şəxs də dəvrlər üçüncü şəxsin təkində həm də ikinci şəxsin təkində hər iki hal mümkündür və buna görə də deməli şəxsi müəyyən etmək hansı və istənilən və ya daidə da olduğu şəxsi müəyyən etmək mümkün olur sualının səhv olduğu fikrinə gəlib çıxır. Deməli sualın cavabı nədir? Sualın cavabı E variantıdır. Düşünürük ki, sualın cavabını